yanından onun ötməsin. Yerlər onu soğurmasın. Kul havada rəqs edər. Gür havada səpələnər. Şabaş, şabaş. O baş, bu baş. Dana baş, yavaş. Ey daz baş. Harda pul var, orada baş. İllərimi payaladım. Günlərimi bellədim. Günlərimi bellədim. İçinə su töktüm, böyüttüm. Hasarladım. Kəhərlədim, mindim. Çapdım. Kullarımın iyini tapdım. Yüzdən yüzə saydım. Üzdən üzə baxdım. Ürəyimin izini tapdım. İstəyimin izini tapdım. Bugün cibdə, səhəri dildə. Bugün üzdə, sabah dibdə. Bir gün sizdə, bir gün bizdə. Dillərdə, arzularda, niyyətlərdə, yuxularda. Pullarımı dərmanladım, xarab olmasın. Böyük bir məntiq var, bu şey. Çox böyük bir məntiq var.